müğənni Asil Əlizadə söhbət var verilişində qonaq olub. Axşam az xəbər verir ki, proqramın aparıcısı Dilarə Əliyevə sənətçiyə bir müddət əvvəl müsahibəndə nəsə eləmək üçün arxanda güclü insan olmalıdır demişdin. Nələrsə edəndə arxanda kimsə var idi sualını ünvanlayıb. Asil aparıcıya belə cavab verib. 2 il əvvəl olan söhbət idi. Yaş keçdikcə müdrikləşirik. Fikrim dəyişir. İnsanın istəyi və niyyəti önəmlidir. Əgər düzgün yoldasansa, heç kimə ehtiyacın yoxdur. Yalnız fikirlər hər zaman olur. Asil uzun müddət gündəmdən uzaqlaşmasının səbəbi açıqlayıb. Yandırdım qəlbimin mahnısından sonra hər şeyi dayandırdım. Hətta dedim ki, oxumaq istəmirəm. Meyxanalardan danışan Asil, Pərviz Bülbülə ilə Türkanın oxu tərzini anlamadığını söyləyib. Mənə çox maraqlıdır. Meyxana fərqlidir. Pərviz Bülbülə ilə Türkanın ifası başqadır. Ona nə ad vermək olar?